Problem ondan ibarətdir ki, biz sakinlər Xətai rayon ərazisində Nəcəfqulu Rəfiq küçəsində yerləşən, faktiki olaraq Ağşəhər layihəsinə daxil olan Gidan Holding tərəfindən tikilmiş çoxsaylı yaşayış mənzili olan binanın mülkiyyətçiləriyik. Və bugünkü gündə bizim şikayətimiz ondandır ki, Gidan Holding faktiki olaraq yəni yanan materialdan istifadə edəməklə bu binanı alkafon materialından üzləmişdir vaxtı ikən və bu bina bizə satıldığı zaman, mənzilləri bizə aldığımız zaman yəni binanın alkafonun altından izolyasyon materiallarından istifadə edilməsi, binanın üzünün suvanması, bunlar hamısı həmən o müqavilələrdə öz əksini tapmışdır. Lakin sonradan cənab prezidentimiz yəni verdiyi qərara əsasən məhz Bakı şəhərində digər bölgələrimizdə, yəni olan və yanan materiallardan istifadə edilmiş binaların üzlənməsində nəzərdə tutulan alkafonların dəyişilməsinə dair göstəriş vermişdir. Və bu göstərişdən sonra demək olar ki, ilk dəyişilən bina məhz bizim bina nəzərdə tutulub. Yəni hamıya da bəllidir ki, Gidan Holding kimə məxsusdur? Gidan Holding-in rəhbəri kimdir? Faktiki rəhbəri kimdir? Sahibi kimdir? Və ilk növbədə bu addımlar məhz bizim binadan başlanmışdı ki, alkafon dəyişilsin və digər materialdan istifadə etməyə yenidən üzlənsin. Alkafon çıxarıldığı zaman artıq bu alkafonun altındakı olan bu sürprizlər üzə çıxdı. Binanın təhlükəli olması artıq bizə məlum oldu. Və bununla bağlı biz Gidan Holding-in müvafiq şəxsləri ilə, məsəl üçün, orada biz görüşdə olduğumuz zaman Məcid Məmmədli deyilən bir şəxs var. Onunla görüşdə olduq və bu binanın bu vəziyyətdə olmasından maraqlandıqda artıq onlar özləri də dedilər ki, binanın, yəni alkafonun sökülməsindən sonra belə vəziyyətdə olması onlar üçün də sürpriz olub. Yəni faktiki olaraq Gidan Holding-in əməkdaşları özləri də təsdiq edirlər ki, yəni bina vaxtı ikə tikilərkən bina demək olar ki, təhlükəli vəziyyətdə tikilmişdir və bu vəziyyətdə də biz sakinlərə təhvil verilmişdir. Digər tərəfdən isə binanın üzlənməsində istifadə olunan bu materialında birbaşa yanar material olmasını da özləri təsdiqləyirlər və biz bu günə qədər yaşadığımız binada demək olar ki, bomba altında yaşamış kimi hesab olunur. Yəni istənilən vaxt əgər bu binada bir yanğın baş versəydi, bina yarım saat ərzində bütövlükdə yanaraq kül olardı və içindəki sakinlər də, biz sakinlər də yanıb hamımız ölmüş olardı. Yəni bizimki bugünkü gündə şikayətimiz nədən ibarətdir? Biz vaxtı ikən aldığımız bir binanın məhz keyfiyyətli olması, alkafon üzlü materialdan üzlənməsi, bu materialın daha uzun müddətli olması, binanın uzun müddətli yararlı vəziyyətdə qalmasını əsas götürərək biz buranı almışıq. Yəni bugünkü gündə bu materialı üzərindən binanın fasadından çıxararaq, sadəcə boya vurulmaqla bizi belə demək olarsa yola verirlər və deyirlər ki, yəni bizim büdcəmiz buna çatır. Sonradan artıq bizim görüşlərimizin nəticəsi olaraq, əlavə olaraq vəsait ayrılaraq daş yundan istifadə edilməsi qərarı alınmışdır və daş yundan səvayı hər hansısa bir materialdan istifadə etməyəcəklərini bildiriblər. Bizim şikayətimiz nədən ibarət? Biz ondan şikayət edirik ki, yəni biz vaxtı ikən alkafonunu bina almışıq. Bugünkü gündə bu material yanar materialdırsa, onu dəyişərək həmən o bizim fasadımızın içəri tərəflərini, həyət tərəfini, çöl tərəfə baxan hissələrini hamısını suvayaraq, ondan sonra yanmayan materialdan istifadə edərək üzlənməsini nəzərdə tutsunlar. Yəni keramika materialından üzləsinlər, Ağşəhər layihəsidir. Ağşəhər layihəsində daxil olan binadır. Üzləsinlər bizə və bizə təhvil versinlər. Necə ki onların əvvəlki müqavilələrində nəzərdə tutulmuşdur. Keyfiyyətli, tam yararlı, yaşayışa yararlı, yəni yanmayan materialdan istifadə etməklə. Bir də bizim ən böyük problemimiz nədən ibarətdir? Bugünkü gündə burada işləyən padratçı şirkəti hansı şirkət olması bizə məlum deyildir. Yəni padratçı şirkətin, yəni işçilərinin mütəxəssis olmaması hamısı göz qarşısındadır. Çünki ilk növbədə burada işlər başladığı zaman, yəni biz faktiki olaraq bizim şikayətlərimiz əsasında burada təhlükəsizlik qaydalarına riayət edilməsinə başlamışdır. Yəni ki, material olaraq keyfiyyətsiz materiallardan istifadə etməklə üzlənməli, yəni fasadın suvarılmasına başlanmışdır. Artıq bizim təkidimizdən sonra bir balaca daha keyfiyyətli materialların alınması artıq qərar alındı şirkət tərəfindən. Və bugünkü gündə də padratçı şirkət bu binada işlərin aparılması görməsinə baxmayaraq, onların mütəxəssisləri olmaması səbəbindən, işçilərin olmaması səbəbindən demək olar ki, öz işçilərini, öz fəhlələrini, öz ustalarını, yəni hamıya bəlli olan fəhlə bazarından, yolun kənarlarda olan o toplanmış şəxslərdən yığaraq bugünkü gündə bizim bu binada sınaq metodu olaraq sınaq keçirirlər. Yəni Gidan Holding-in öz əməkdaşlarının da bizə verdikləri məlumata əsasən özləri də təsdiq etmişlər ki, yəni burada işləyən padratçı şirkət
onlar bu bizim binanı onlar üçün sınaq kimi veriblər. Əgər onlar bu binanı keyfi, daha keyfiyyətləri işləyib, işi başa çatdırsalar, ondan sonra digər binalarını da verəcəklər işlənməsi üçün. Yəni faktiki biz sınaq metodunu çevirlər, eksperiment olaraq bu binanın üzərində bu işlərin aparılması, gələcəkdə hansı fəsadlara gətirib çıxarılması da artıq bunu gələcək göstərəcək və biz sakinlər yenə də mülkiyyətçilər yenə də ziyan çəkəcək, maddi ziyan çəkəcək. İlk növbədə bizim tələbimiz ondan ibarətdir ki, binada işləyən padratçı şirkət daha keyfiyyətli şirkət olmaq şərti ilə digər şirkətə dəyişilsin. Yəni bizim üçün fərq etməz bu şirkətin hansı şirkət olması, sadəcə olaraq mütəxəssislər olsun, işin bilən şirkət olsun, əvvəllər də fasad işlərini görmüş şirkət olsun və bu şirkət gəlsin bu bizim fasadını üzləyərkən keramika materiallarından istifadə etməklə, gilanın məhz yanmayan materiallarından istifadə etməklə binamızı üzləsinlər. Yəni bizim şikayətimiz və tələbimiz bundan ibarətdir. Bizim hər hansısa bir digər tələbimiz yoxdur. Deməli, mən də bu binanın sakiniyəm. Sakinlər binanın problemləri haqqında hamısını danışdılar. İndi isə gilanın şəxsi işçiləri barədə, işləyən məmurlar barədə gilandan danışaq. Məcid məcidli var. Deməli, qəbul elədi bütün binanın sakinlərin. Əvvəlcə vədlər verdi ki, hər şey belə olacaq, hər şey yaxşı olacaq. İndi isə tam əksin olaraq dediklərini icra eləmək istəmir. Hətta bundan əlavə də 5-ci gün işçilərlə bir yerdə 30-40 nəfər bura mühafizəçilər göndərib. Axırıncı görüşümüzdə də hamını hədələyib və deyib ki, deməli, hara istəyirsiniz gedin müraciət edin, hansı dövlət orqanına bizi qıcıqlandırmayın. Yəni, bugünkü gün üçün bu dediyi sözlər işləmir, dövlət var, qanun var, konstitusiya var. Biz əminik ki, dövlət tərəfindən də buna tədbir olacaq.